Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Hər birinizi salamlayırıq. Səhiyyə televiziyasının efirində xəbərlərin vaxtıdır. Diqqətiniz bizdə olsun. Mədə-bağırsaq xəstəliklərindən əziyyət çəkməmək üçün hepatoloqdan xəbərdarlıq var. Yuyulmamış meyvə yemək biləsiniz ki, sağlamlığınız üçün böyük təhlükə saçır. Hətta mütəxəssis alıb evə gətirdiyimiz meyvələri savunla yumağı da tövsiyə edib. Bir çox insanlar meyvə və gilə meyvələrin dadlı və təzə olduğundan əmin olmaq üçün onları birbaşa mağazada və ya elə bazarda sınamağa üstünlük verirlər. Buna baxmayaraq, hepatoloqa Marina Latskina bu cür təcrübəyə qarşı xəbərdarlıq edir və öz sağlamlığınızı riskə atmamağı tövsiyə edir. Həkimin sözlərinə görə, bazarda yuyulmamış meyvə və ya gilə meyvələrin dadına baxmaq ciddi sağlamlıq problemlərinə səbəb ola bilər. Mümkün nəticələrə diareya, mədə-bağırsaq traktının pozulması, hətta bəzi hallarda hepatit A infeksiyası daxildir. Hepatit A virusu meyvələrin səthi ilə keçə bilər, ona görə də yuyulmadıqda yoluxma riski var, deyə mütəxəssis bildirib. Həkim meyvə və tərəvəzləri birbaşa bazarda dadmaqdansa onları vizual olaraq qiymətləndirməyə tövsiyə edib. Satın alındıqdan sonra meyvəni sabunla axan suyun altında yaxşıca yumalısınız. Bu, gigiyena standartlarının fərqli ola biləcəyi isti ölkələrdə olsaz, xüsusilə vacibdir, deyə doktor Marina əlavə edib. Həkim həmçinin qeyd edib ki, hepatit A virusu sabuna, hətta qaynar suya belə davamlıdır. Ona görə də bəzi meyvələri yumaq da kifayət etməyə bilər. Mütəxəssis vurğulayıb ki, əgər siz naməlum yerdə meyvə almışsınızsa, onları nəinki hər tərəfli yaxalamaq, həm də yeməkdən əvvəl qabığını soymaq tövsiyə olunur. Hepatoloqun bu xatırlatması potensial xəstəliklərdən qaçmaq və sağlamlığınızı qorumaq üçün meyvə və tərəvəzləri seçərkən və yeyərkən gigiyena qaydalarına riayət etməyin vacibliyinə diqqət çəkmək məqsədi daşıyır. Meteohəssas insanlara geomaqnit qasırğası təsiri danılmazdır. Hətta heç bir xəstəliyi olmayan insanlar belə geomaqnit qasırğası müşahidə olunan günlərdə narahatlıq yaşayırlar. Belə insanlar günün hansı saatlarında açıq havada olmalıdırlar? Birlikdə öyrənək. Tez-tez geomaqnit qasırğası olacaq. Meteohəssas insanlar diqqətli olsunlar sözlərini eşidirik. Yaşadığımız iyul ayında da günəş səthində güclü alışma olub və bu hal yer kürəsində yaşayan canlıların, insanların əhval-ruhiyyəsindən yan keçmir. Mütəxəssislər bildirirlər ki, geomaqnit qasırğa bir çox insanların əhval-ruhiyyəsinə, səhhətinə mənfi təsir göstərir. Xəstəliyi olmayan gənc insanlarda adaptasiya çox sürətlə getdiyi üçün heç bir problem yaranmasa da, ürək-damar təzyiq xəstəliyi olanlar da bu qasırğada əziyyət çəkir. Terapevt Sübhan Hacıyev STV xəbərə açıqlamasında bu xəstəlikdən əziyyət çəkənlərin günün hansı saatlarında açıq havada olmamaları barədə məlumat verib. Bir çox insanlarımız da, xüsusilə də ürək-damar xəstəlikləri, tənəffüs yolu xəstəlikləri, şəkərli diabet xəstəliyi olan insanlarımız da baş gicəllənmə, döş qəfəsində ağrı, nəfəs çatışmazlığı, nəfəs darlığı, ürək bulanma, halsızlıq, panika, təşviş, həyəcan bu kimi halların olması onlarda çox ciddi bir diskomfort yaradır. Bu yüzden də bu cür xəstələrin açıqçası günün aktiv saatlarında, yəni saat 11-dən 5-6 radələrinə qədər olan vaxtlarında küçəyə çıxmamaları tövsiyə olunur. Öz müalicə həkimlərindən mütləq şəkildə birincili xəstəliklərinin kontrolu tövsiyə olunur ki, məsələn, təzyiq xəstəsidirsə, bu kimi patientlərdə mütləq şəkildə təzyiqin normallaşdırılması lazımdır. Çünki beyin qan dövranında hər hansı bir ürək-damar xəstəliklərində bir fəsadlaşma olmasın. Həkimin sözlərinə görə geomaqnit qasırğa tək gənc və yaşlılar deyil, bununla yanaşı körpələrin də səthinə mənfi təsir göstərir. Belə halda az yaşlılar narahatlıq keçirir, halsızlıq yaşayırlar. Bu cür xəstəliklərdən daha çox bir yaşa qədər körpələr narahat olurlar. Onlarda da adaptasiya prosesləri çox da sürətli getmədiyi üçün halsızlıq yarana bilər, narahatlıq yarana bilər, tez-tez ağlaya bilərlər və səbəbsiz bu problemlər ortaya çıxır. Eyni zamanda risk qrupunda hamilə qadınlar da vardır. Bu yüzden hamiləlik bir xəstəlik olmasa da bilirik ki, bir fizioloji haldır. Bu cür patientlərimizin də həmin saatlarda küçədə olmamaları tövsiyə olunur.
Qeyd edək ki, geomagnit aktivliyini göstərən KP əmsalının orta qiymətinin 2023-cü ilin iyul ayı üçün 2-4 intervalında olacağı, ayrı-ayrı tarixlərdə isə yüksələcəyi gözlənilir. Belə ki, iyulun 11-13-də isə 5 olacağı, C1 səviyyəsində mülayim geomagnit qasırğasının baş verəcəyi proqnozlaşdırılır. Şahnun Qasımova, STV Xəbər. Dəniz suyu bəziləri üçün təhlükə mənbəyi olsa da, bəzi xəstəliklər isə müalicə edir. İmmunoloq dəniz suyunun bilmədiyimiz faydalarından danışıb, izləyək. Allergolog immunoloqa Yelena Manila dəniz suyunun çox az məlum olan sağlamlıq faydalarından söz açıb. Həkim qeyd edib ki, əslində dəniz xroniki stres və yuxusuzluqla bağlı mübarizədə çox effektivdir. Dəniz sinir sisteminin vəziyyətinə müsbət təsir göstərir və depressiv vəziyyətlərin qarşısının alınması üçün əlverişlidir. Dəniz suyunun tərkibində xroniki stres və yuxusuzluqla mübarizədə əvəzsiz olan brom var. Bundan əlavə, kompozisiyaya daxil olan maqnezium stresin təzahürünü azaldır və ümumi stres müqavimətini artırır. Həmçinin, konsentrasiyanı və performansı yaxşılaşdırır. Bundan əlavə, Manila əlavə edib ki, dəniz havası ilə birlikdə günəş vannası qəbul etmək, əhval ruhiyyəni yüksəldən və xoşbəxtlik hormonlarının istehsalında iştirak edən D vitamini ilə orqanizmi doyurmağa kömək eləyəcək. Xüsusilə dənizdə istirahət, xroniki burun axıntısı və boğazın badamcıqlarının iltihabı olan insanlar üçün çox faydalıdır. Faktiki olaraq duzlu su burun udlaq hissəni yuyur, onun silikli qişalarının işini normallaşdırır və antibakterial təsir göstərir. Həm də ağciyərlərdən bəlğəmin mayeləşdirilməsinə və xaric edilməsinə kömək edir. Buradan isə belə məlum olur ki, tənəffüs sistemində problemi olan insanların dənizə getməsi faydalıdır. Pnevmoniyadan sonra da dənizdə istirahət etmək faydalı olacaq, lakin bronxial astması olanlar tətil üçün mülayim və ya dağ iqlimi seçsə daha yaxşıdır. Dəniz havası xəstəliyi daha da gücləndirə bilər deyə həkim əlavə edib. Hətta dəniz suyu dəri xəstəlikləri üçün də faydalıdır. O, sədəf əlamətlərini aradan qaldırır, qıcıqlanmanı azaldır və sızanaq səpkilərini dezinfeksiya edir. Ancaq atopik dermatit və ekzemanız varsa, dəniz suyu bu xəstəliklərin kəskinləşməsinə səbəb ola bilər deyə həkim bildirib. Yay mövsümündə insanların istirahət üçün üst tutduğu məkanlar arasında çimərliklər xüsusi yeri tutur. Bəs uşaqdan böyüyə hamının sevə-sevə getdiyi dəniz və dəniz suyu hansı xəstəliklərin daşıyıcısı ola bilər? Ümumiyyətlə, xəstəlik daşıyıcısı ola bilərmi? Öyrənək. Dənizdə istirahət etmək, çimərliklərdən istifadə etmək, günəş vannası qəbul etmək gözəl haldır. Lakin unutmaq lazım deyil ki, çimərlikləri də təmiz saxlamaq lazımdır. Belə ki, çimərliklərdə qalan tullantılar sonradan insan orqanizmində müxtəlif xəstəliklərin yaranmasına səbəb olur. Hansı xəstəlik ortaya çıxar? 1. Sidik yolu infeksiyaları kəskin-kəskin arta bilər. Konjunktivitlər, yəni gözün infeksiyaları, orta qulağın infeksiyaları, ağız boşluğunun infeksiyaları kimi bir çox xəstəlikləri biz burada əslində çox artdığını müşahidə edirik biz. Sidik yolu infeksiyaları dediyimiz kimi bunlardan biri də budur ki, ona görə də bu insanlar gedərkən, dənizə gedərkən gedəcəkləri çimərliklər çox önəmlidir. Yəni bir də çimərlik daha çox dənizləri üstünlük versinlər, çalışsınlar ki, yəni hovuzlardansa dənizlər daha yaxşı var ki, onun üçün ki, hovuzlarda daha çox infeksiyaların yoluxma riski daha yüksəkdir, nəinki dəniz hövzələrində. Ona görə də çalışdıqları qədər və dəniz çimərlik seçərkən mütləq şeydə fikir versinlər. Çünki bəzi çimərliklərimiz çox təəssüflər olsun ki, bakteriya, infeksiya səviyyəsi, çirkəb səviyyəsi çox yüksək səviyyədədir. Maraqlıdır. Bəs dənizdə istirahət edən vətəndaşlar çimərliklərin təmizliyinə nə dərəcədə diqqət edirlər? Təmizliyə bəli riayət edirik. Yemək yeyəndə və yaxud içkilər içəndə hamısını kloka yığıb biz tullantı qutularına atırıq. Belə deyək ki, tullantıları aparırlar, amma dənizin özündə məsələn təmizlik bir o qədər də ürək açan deyil. Yəni o deyil, ot var, dəniz otu. Hə, o biraz suyu bulandırır belə. Ümumiyyətcə, onu qan eləyir, neyiniyək. Sahildə də yaxşıdır, yox, tullantılar yox, atmırlar, elə şey yoxdur. Yəni təmizlikdir. İndi rəyat eləmək lazımdır, gəlirik, ailə gəlir, uşaq gəlir, özümüz gəlirik. Yəni təmizlik rəyat eləmək lazımdır, mütləq lazımdır. Demək, orada qadağanılmış ərazi ki var, o qadağanılmış ərazi, yəni ümumiyyətlə yaxınlaşmırıq, nəinki ərazini keçək.
Yəni qadağalanmış ərazidən bərdə, yəni bəri tərəfdə çimirik, istirahət eləyirik. İstirahət də yaxşı keçir, hər şey qaydasındadır. Hava da yaxşıdır, dənizin suyun istiliyi də yaxşıdır, hər şey qaydasında. Yəni istirahət yaxşı gedir. Həkimin sözlərinə görə dəniz kənarına atılan plastik qablar illər keçsə də çünümür və torpaqda qalır. Bu da öz növbəsində qumsal ərazilərdə infeksiyaların yaranmasına səbəb olur və nəticədə insanların müxtəlif xəstəliklərə yoluxmasına səbəb olur. Təəssüf olsun ki, biz tez-tez bir şey müşahidə edirik ki, yəni sahillərdə, dəniz kənarında, çimərliklərdə tullantıların insanlar gəlir, istirahat edir və istirahatdan sonra tullantılar orada qoyub gedirlər ki. Yəni bu tamamilə doğru bir şey deyil. Niyə? Çünki orada bəzən deyirlər ki, plastik qablar var ki, yəni 100 illər də keçsə plastik qab əri bir şey olmur, yəni təbiətdə qalır. Yəni o plastik qab yəni bizim oradakı mühitimizi pozur. Yəni burada da yeyinti məhsulları olsun ki, orada qoyurlar və bu yeyinti məhsulları artıq bir müddətdən sonra bunlar ciddi şəkildə orada infeksiyalaşmağa, infeksiya çirkinliyi mühitini artırıb xəstəliklər yaratma ehtimalı var. Onun görə vətəndaşların bu məsələ bura həssas olsunlar. Çünki nə qədər biz bəzən olunur ki, bu düşünür ki, mən bir nəfərəm, bir nəfərin edəcək şeyinə xeyir və deyil. Yəni hamı əslində bir nəfərdən başlayır. Yəni cəmiyyət toparlanması, formalaşması bir nəfərin üzərindən başlayır. Sonra insanlar hamı öz işini düzgün şəkildə görsə, hamı ona diqqət etsə, əlbəttə ki, bu da müşahidə etməz. Dediyim kimi, oradakı çirkaflığın artması bir çox xəstəliklərin ciddi şəkildə artmasını gətirib çıxardır ki, ona görə bu məsələ çox da diqqətli olmalıdır. Qeyd edək ki, hər il Azərbaycanda çimərlik mövsümü başlamadan əvvəl dənizdə monitorinq aparılır. Hansı çimərliklərdə epidemioloji vəziyyət yaxşı deyilsə, orada çimmək bir müddət qadağan edilir. Lakin bəzi vətəndaşlar buna baxmayaraq qadağan olunmuş ərazilərdə istirahət etməyə davam edir. Unutmaq olmaz ki, bu kimi hallar sizin sağlamlığınıza ciddi zərər vura bilər. Fərid Yusifov, Rasim Bəhrami, STV Xəbər. Anadan gəlmə ürək qüsurundan əziyyət çəkən insanlar aktiv həyat tərzi sürməlidirlər. Ağır ürək qüsurlarını biruzə verən əlamətlər dodaq ətrafında və barmaq uclarında göyərmələrdir. Xəstəlik haqda daha ətraflı Şahnanın sujetindən xəbər tutaq. Ürək qüsurlarının ilkin əlamətləri fiziki iş qabiliyyətinin itirilməsi, təngənəfəslik, yorğunluq hesab edilir. Bu sözləri SV xəbəri açıqlamasında ürək damar cərrahı Seymur Bayramov deyib. Onun sözlərinə görə ən ağır ürək qüsurları özünü dodaq ətrafında, barmaq uclarında göyərmə ilə biruzə verə bilər. Anadan gəlmə ürək qüsurları isə kiçik yaşlı uşaqlarda klinik əlamətlərlə özünü göstərir. Yaşlı adamlarda isə qüsurlar çox əslində böyük qüsurlar olmadığı üçün onlar gəlib irəli yaşlarda özünü göstərir. Qulaqçıq arası səpər defekti, məsələn. Bəsit bir qüsurdur. Aradan qaldırılsa, xəstə heç vaxt xəstə olmamış normal şəxslərlə eyni keyfiyyətlə həyatını davam elətdirəcək. Amma bunu bilməyəndə və yaxud da buna məsuliyyətsiz yanaşanda gələcəkdə ağız-yərin damar sistemində ciddi ikincili qüsurlara gətirib çıxardır ki, bu da əməliyyatın həm keyfiyyətini azaldır, yəni nə mənada xəstə əməliyyatdan sonra tam fayda görə bilmir. Müəyyən dərəcədə yaxşılaşma əldə olunur, amma tam fayda ala bilmir. Niyə görə? Çünki çox gecikdiribdir. Xəstələr var ki, 10 yaşında, 15 yaşında korreksiya olunmalı qüsurlarla yanımıza 40-45-50 yaşında gəlib çıxırlar ki, bu da artıq geri dönməz proseslərə gətirib çıxardır. Həkimin sözlərinə görə anadan gəlmə ürək qüsurları olan şəxslərə fiziki aktivlik tövsiyə olunmur. Bu ürəyin tez zamanda yüklənməsi ilə nəticələnə bilər. Anadan gəlmə ürək qüsurları korreksiya olmamışdırsa, onların fiziki aktivliyi onsuz da aşağı olacaqdır və dediyiniz o fəaliyyətləri yerinə yetirməkdə çətinlik çəkəcəklər. Və onlara çox da göstəriş deyil, korreksiya olunmamış, aradan qaldırılmamış ürək qüsurlu şəxslərin fiziki işlə məşğul olunması onlara zərər verə bilər. Ürəyin yüklənməsini artıra bilər, ürəyin daha tez sıradan çıxmasını gətirib çıxara bilər. Amma o qüsur aradan qaldırıldıqdan sonra əlbəttə ki, xəstə fiziki aktiv olmasını istəyirik biz özümüzdə, yürüyüşlərə mütəmadi olaraq çıxmasını istəyirik. Əlbəttə bu qüsurun ağırlıq dərəcəsindən asılıdır. Qüsurlar var ki, aradan qaldırdıqdan sonra onu ürək sizin mənim tam sağlam insan ürəyindən bir fərq olmur. Qüsurlar var ki, bunlar çox mürəkkəb, kompleks qüsurlardır. Mərhələli, bir neçə mərhələli əməliyyat tələb eləyir. O zaman biraz fərqli olur yanaşma. Xəstənin fiziki aktivliyi bir əməliyyatdan sonra qismən bərpa olunur, ikinci əməliyyatdan sonra tam bərpa olunur. Seymur Bayramov insanlar arasında geniş yayılan qüsurlardan biri də ağır revmatik ürək qüsurları olduğunu bildirib. Vaxtında revmatizm xəstəliyinin müayinə və müalicə olunmaması nəticəsində xəstəliyin fəsadları daha ağır olur. Ümumiyyətlə isə qazanılmış ürək qüsurları özünü yetkin yaşlarda göstərir. Anadan gəlmə ürək qüsurları, əlbəttə bu ad üstündə anadan gəlmədi.
Ama sadece olarak bazen bunlar doğuştan çok aktual ve manifestasyon olmuş şekilde, yani şiddetli klinik şikayetlerle geçmir. Küçük ürək qüsurları şeklinde başlayır ve müdaxil olunmadığı zaman vaxtında getkede yaş irerledikçe, ürəyin ölçüleri büyüdükçe, həmin qüsurlar özünü daha bariz şekilde gösterir ki, bu da yeniden adam gelmeyi qüsurlarıdır. Diğer mənşəli ürək qüsurlarına gələndə revmatik mənşəli ürək qüsurları var əlbəttə cəmiyyətimizdə. Gənc yaşlarda xüsusən ağır bir revmatizm keçirən xəstələrin sonra da aorta qapağında, mitral qapağında qüsurların yaranma ehtimalı yüksəkdir. Bu dünyada nisbətən revmatik ürək qüsurları aşağı səviyyələrdə olsa da, anadan gəlmə ürək qüsurları üstünü təşkil etsə də, bizdə hələ də revmatik mənşəli əfsus ki, ürək qüsurlarına rast gəlinir. Revmatik mənşəli ürək qüsurları düzgün müalicə olunmayan, bu vaxtında müdaxilə olunmayan revmatizmlərin nəticəsidir. Xəstələr revmatik problemlər yaşadığı zaman vaxtında müalicələrinə başlamasalar, bədəndə hansı bir infeksiyon ocaqlar olduqda, çürük dişlər kimi, sinusitlər, qaymaritlər kimi, xroniki böyrək problemləri kimi bu problemlərə vaxtında tibbi müdaxilə eləmədikdə bunların təkrarlanması gətirib revmatizm onun aktivləşməsi və gələcəkdə qazanılmış ürək qüsurlarına səbəb ola bilər. Seymur Bayramov onu da bildirdi ki, anadan gəlmə ürək qüsurları genetik faktor daşıdığı kimi, hamiləlik zamanı qəbul edilən dərman preparatları, alkoqol, ağır zərərli vərdişlərin təsirləri böyükdür. Şahnun Qasımova, Səbuhi Mustafayev, İSV Xəbər. Belə dəyərli izləyicilər, mənim sizə çatdırmaq istədiyim xəbərlər bunlardan ibarət idi. Sizinlə yenidən görüşmək ümidilə sağlaşırıq və daim yenilənən səhiyyə yeniliklərini İSV Xəbərin sosial media hesablarından da izləməyi unutmayın. Sağ olun, salamat qalın.